Doktorumuz, nə əməliyyatı icra edirsiniz? Bugün vaginoplastika əməliyyatı icra edirik. Sonuncu əməliyyatımız da bu il üçün. Məzuniyyətə çıxacağam. Ona görə artıq əməliyyatları dayandıracağıq. Bir də bir il sonra, hə, doktor? İnşallah ölməyib qayıtsaq, salamat qayıtsaq. Yanvarın 20-sindən etibarən əməliyyatlarımızı icra edəcəyik. Müayinələrimiz amma 19-una kimi davam edəcək. 19-una kimi pasiyent müayinəsi edəcəyik. Ona kimi kimin nə sözü varsa, işi varsa, əlbəttə ki, həll etməyə hazırıq. Yorulmayasınız. Sağ olun. Əməliyyatımızda əsas məsələ vaginoplastikаdır. Xanımda hal-hazırda striksə sallanmasını bərpa edirik. Sonra bağırsaq divarı sallanmasını bərpa edəcəyik. Sonra vagina divarını darlaşdıracağıq. Aralığı bərpa edəcəyik və əsasda labioplastika icra edəcəyik xanıma. Xoşu gəlməyən yerləri var, o hissəni düzəldəcəyik. Cinsiyyət dodaqlarını kəsib atmayacağıq. Sadəcə olaraq artıq olan hissəsini kəsəcəyik. Tamamilə deyil.